Siz yaxşı adamsınız. Nə olar məni qov. Bir cək keçin. Xahiş edirəm. Nə olar? Rədd ol deyirəm burdan. Sən çırtıq adamsan. Nə olar sabah açılsın gedim. Nə olar mənim getməyə yerim yoxdur. Nə olar ailəm də məndən üz döndərib yalvarıram sizə xahiş. Nəyimə lazımdı axı sənin ailən səndən üz döndəribdi? Nə olar bir cək keçin. Qorxuram bir cək keçin. Xahiş edirəm. Onlar olanları bilmirsiniz də bilmirsiniz. Get deyirəm. Nə olar xahiş edirəm. O məni tapacaq. Nəyimə lazımdır? Tapır tapsın da. Bir çək keçin, xahiş edirəm. Sabah açılsın, gedirəm. Rədd ol deyirəm burdan. Xahiş edirəm, yalvarıram sizdə, xahiş edirəm. Nə olur, bir çək keçin. Nə olar xahiş edirəm, nə olar yalvarırım. Mənə maraqlı deyil. Onu əxlaqsız etməzdən qabaq pişirəsəydin. Danışıqlı bil. Ağıl edin. Xahiş edirəm, yalvarırım. Bu qədər qəddar olmayandı. Gecə vaxtı məni kölə atlayın. Xahiş edirəm. Sənə. Mənim də hara gedirəm. Necə git, nə olar yalvarırım. Günahlarım çoxdur dərzədə, yada soldadı xəbərsiz. Kim deyər mənə bu Nolar yalvarıram. Açım. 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 Sürpriz. Gözləmirdin? Nədir, üzü və qapı açan olmadı? Hə? Nə istəyirsən? Dün həyatım alt üst elədi. Nəyim var idi samsın aldı. Hər şey alt üst elədi. Qazdamış. Nə istəyirsən? Qazdamış. Başımı beynimi xarab eləmə. Bırak. Bırak. Ne? Bəsdir yeter bırak. Zırıldama. Bırak. Ağam çeymenden. Evimizə gedirik, Nazlı. Köməyəliyim! Öldürürüm sənə! Köməyəliyim! Köməyəliyim! Deyirəm sən, saxla, deyirəm səni, saxla, saxla. Mənim başıma nə oyunlar açırsan sən, mənə nə hesablar vermişsən sən, hamısı başıma gəlsin. Məndən də bir... Sən nə ürəyinə məndən qaçırsan, hə?
Sen bilmiyorsan ki cehennemin dibinde de olsan gelip sen tabanağım. Ha? Görmedin ne inadım? Anan da sana inanmır. Anan kardeşlerin hamısı seni ahlaksız bilir. Benden başka hiç kimseyle ye durmayacak Nazlı. Eve gideceğiz. Bir yerde yaşayacağız iyi başa tutun. Ben sana gösteririm kadını el kaldırmak ne demekti. Sen kimsin ha? Ha? Nedir? Nedir? Canım çatır. Nedir? Başa çıkmıyorum. Ne dandan kadınlara gücün çatır sen? Benim kime lazım gücüm çatır. Başa çıkıyorum. Ay. İç bu suyu. Biraz sakinleş. Ne yakışık geldiniz. Arkanda çıktım. Çatırabilmedim. Beni evden kovursuz. Sonra arkamca çıkırsız. Niye? Kamil'in sana dediklerinin hamısını işittim. Her şeyi bana baştan danış. Olduğu için mi? Ama yalan olmasın. Her şeyine düzdüm. Her şeyine. İçmeyine, dövmeyine. Söylemeyine. Ama... öz evladının öldürmesine dözebilmedim. Pis olursan sen danışma. Pis. Bundan sonra ne pis olacak ki? Her şey oldu. Boşanmışan değil, benim yaşamaya hakkım yoktu. Ne ilerimse... ne attım atıramsa hamısı sef olur. Beni hiç kez başa düşmür. Hiç kez. Ben seni yakışı başa düşürüm. Sana karşı haksızlık eledim. Başkalarının sözüne inanın. Başlamadım. Özür istemeye ihtiyaç yoktu. Siz bilmirdiniz. Ben ahlaksızım dedi ha? Ha. Kimiydi? Adı neydi? Adını demedi. Soruştum dedi Maral'dı. Maral. Ben getirim. Kara. Bizim mahalle. Şey fikir verme de. Sözdü dedi de. Ben gelirim. Gitmek istemişsizse gelmeyin. Diyem ben de gelirim. Nazlı. Yassız.
sən dəli olmuşsan? Ayqır, sən məni niyə vurursan? Sən nə cür adamsan? Sənin heç mənliyin yoxdur, hə? Aha, doğrudan da bu qızın başı xarab olub, ey. Ay qız, mən sənə neynəmişəm? Sənin nə haqqın var, gedib orada burada ağzına gələni danışırsan? Nə ixtiyarla mənə şər atırsan? Sən dəli olmuşsan, nə şər? Nə demişəm, ey? Özünü tökülüyə qoyma, içimizin açılıb. Ay qız, sənin doğrudan da başın xarabdır, ey. Mən səndən nə danışacağım, ey. Belə də ki, sən olsuz da ərə gedib çıxırsan da. Özür elə aldım. Sakitləş. Mən əxlaqsızam. Mən pis yola düşmüşəm. Nə ağzıma gələni danışırsam. Bu qızın doğrudan da başı xarab olub, ey. Ay qız, mənim səndən nə işim var, bir nəsə də sənin haqqında danışım. Nazlı, dedim axı, bu həmin qadın deyil. Bu qadını mən birinci dəfədir görürəm. Bizim məhəllədə bundan başqa maral yoxdur. Yox, bu həmin qadın deyil. Gördün? Get başımı həkimə göstəri. Bəs deyirdin adı maraldıq. Mənə dedi ki, adı maraldı. Amma bu qadını mən birinci dəfə görürəm. Ağəz, şilləni sənə Əsmər xanıma görə keçirəm. Yoxsa sən məni yaxşı tanıyırsan da? Olar sizdən bir söz soruşun. Sorur. Doğrudan o qadın deyildi. Yoxsa söhbət uzanmasın deyə belə dediniz. Doğrudan o qadın deyildi. Axı bizim məhəllədə ondan başqa maral yoxdur. Görəsən kimdir? Onu tatsam, mən bilirəm, nə yiyəcəm. Yaxşı da, boş ver geçsin. Hər kim idi. Bu həyətdə sənə inanan bir adam var. O da mənəm. Bunu hamıya sübut edəcəm. Məni hamı bir-bir atdı. Tanımadığım bir insan. Hamıdan çox dəyər verdi mənə. Niyə belə oldu demirəm artıq. Bu mənim həyatımdır. İstəsən də, istəməsən də yaşamalıyam. Belə şəkilə baxın. Nə olur ki? Mənimlə danışan maral buydu. Başıma nə gəldisə, sizə görə gəldi. Heç vaxt arxamda durmadınız. Heç vaxt mənə inanmadınız. Heç olmasa sən. Sən ana. Yəni sən dünyaya gətirdiyin qızı tanımırsan. Sən də mənim əlimi buraxsan. Kim mənim əlimdən tutub qaldırar? Kim? Nə fikirləşirsən? Fikirləşirəm ki, niyə hamı mənə yox, Kamilə inanır? Niyə?
Kamil kimiler min cür yalana el atara öz yalanlarıyla hamı inandırırlar. Mən elə bunu başa düşə bilmirəm. Yəni mənim doğrularım Kamilin yalanları qədər inandırıcı deyil. Axı mən neynəmişəm? Boşanmışam, sevmişəm deyə əxlaqsızam. Səni başa düşən bir adam var. Mən sənin namuslu qadın olduğunu bilirəm. Mənə güvənə bilərsən. Konuşuya bak, ona buna şer atır. Öyle demeyeyim. O yaxşı insandı. Yaxşı insan? Onun bunun hakkında böyle şeyler danışmaz. Ben onu yaxşı tanıyorum. Görünür o seni yaxşı tanımır. Təəssüf. O məni heç tanımadı. Mənə də qəribə gəldi. Sənin haqqında elə nifrətlə danışırdı ki. Yəni, bu dərəcədə nifrət hiss olunurdu. Hə, görsən, sən dinlənardın. Yazıq. Yazıq. O da... Əslədən aldı. Rəngin ağappaqdır. Al bu dərmanı iç. Biraz sakitləş. Sənə dəyər verməyən insanlar haqqında bu qədər fikirləşməyinə dəyməz. Siz mənə başa düşmərsiniz. Mən səni yaxşı başa düşürəm. Bəzən insanlar layiq olmadığı şeylərlə qarşılaşanda bilmir neyləsin. Mən səni çox az vaxt tanıyıram, amma görürəm ki, çox ləyaqətli, namuslu, hər şeyin yerini bilən qızsan. Amma sizin kimi fikirləşmir. Dərmanı iç, sakitləş. Birazdan söhbət eləyərik.